ve hisselerle tətbiq edeyim veya bir dəfəlik tətbiq edeyim sualına size cevap olarak deyim ki, Azərbaycanda aparılan təcrübələr, mənim sırf elmi tədqiqatım o sahədədir ki, mən həm bitkilərə bir dəfəlik gübrə tətbiq edirəm, həm də hisselərlə tətbiq edirəm. Və bir sıra mütəxəssislərin ədəbiyyatlarından oxuduğum materiallar budur ki, bir dəfəlik gübrə tətbiqi, yəni gübrəyə lazım olan miqdarın hamısının bu mərhələdə tətbiqi daha yaxşıdır, daha çox məhsul verir bitki. Səbəb ondan ibarətdir ki, siz axı müəyyənləşdirə bilməzsiniz ki, bu mərhələdə gövdənin formalaşması üçün nə qədər azota ehtiyac var. Və bitkiyə lazım olan bir azot ehtiyacını götürür və bitki başlayır sürətlə inkişaf eləməyə, sonra da həmin inkişaf olunmuş kökün gövdən hesabına başlayır qida maddələri yaratmağa. Başqa bir məsələ, belə deyək, keyfiyyət necə ola bilər? Mən onunla razıyam ki, sümbüllənməli tətbiq olunan kübrə ümumən bitkilərin, buğdanın keyfiyyətini daha da yaxşılaşdırır. İndi digər bir məsələ barəsində danışaq ki, mən karbamin tətbiq edeyim və yaxud amonitrat tətbiq edeyim. Bir qayda olaraq dənli bitkilərdə amonitratın tətbiqi daha yaxşıdır. Nəyə görə yaxşıdır? Həmin bu mərhələdə əgər siz karbamin tətbiq edəsəniz,